Əziz izləyicilərim, hər birinizi xoş gördük. Bir daha bildirim ki, videolar Paşinyana aidddir, dublaj Maşallah oğluna aidddir. Yəni ki, fikirlər Maşallah oğlunun fikirləridir. Videolar baxmayaraq ki, Paşinyanın videolarıdır, YouTube-dan götürülür. Dublaj olunur və paylaşılır. İndi bilmirəm nə qədər sevilmişəm. Yəni mən paşinyan yox. Maşallah oğlum deyirəm də, yəni biləsiz. Yəni nə qədər dublaycılarım üçün xoşunuza gəlib bilmirəm, amma hiss edirəm ki, yaxşıdır. Yaxşı nəticə var. Nəticə deyəndə, yəni yaxşı gülüşlər var. İstirahət eləyə bilərsiniz, yəni baxıb əylənə. Game ship biləsiz. Yəni gülmək ən gözəl bir şeydir. İnsana Yaraşan dələr gülüşdür. Bilirsiniz, əziz izləyicilərim, nə demək istəyirəm? Onu bildirmək istəyirəm ki, çox xahiş edirəm, mənim paylaşdığım bu dublyajlar gülün, hər hal, hal xoşunuz olsun. İzahsız, izahla, hamısı havaydı, yəni nəzərinizə çatdırım. Bir şey xatırlatmaq istəyirəm ki, mənim bu səhifəmdə videoları 2-dən 3-dən artıq dalba-dal məsələn like eləməyin. Bir də Düzdür, çox insanlar, yəni 99% həmişə gözəl şərhlər yazırlar, tədqirəlayiq hesab eləyirlər. Mən alqışlayırlar, mən də öz özümə postanıram. Amma onu deyim ki, bəzi hallarda görürsən ki, qan buranılan 1-2 şərh, məsələn, 1000 dənə şərhin içində 2 dənə görsən yazırlar. Heç dublaylara aidiyyəti olmayan şərhlərdir. Nəzərinizə çatdırım ki, mənim səhifəm satirik, gülüş səhifəsidir. Yəni nə Bu deyərət səhifəsi deyil, nə siyasi səhifə deyil. Yəni alver səhifəsi adı deyil. Bura sırf gülüş üçündür, dublaj üçündür, təhqir yoxdur. Çalışdığım qədər ən gözəl sözləri burada dublaj eləyirəm. Yəni gözümün düşmanı təhqirdir. Mən istəmirəm heç vaq videolarımı kimsə, yəni çəkinə-çəkinə, ailə içində belə çəkinə-çəkinə baxsın. Mənim videolarıma sərbəst şəkildə istənilən yerdə baxa bilərsiniz, çünki etik qaydalara uyğundur. Düzdür. İlk videomda bir söz işlətmişdim, o da ağır söz değildi. O da elə ittibatı getdi, yəni səsi çıxmadı. Amma ondan sonra mən, yəni ki, belə etik qaydalara tam riayət eləyirəm. Çünki sosial şəbəkə elədir ki, bura bir pəncərədir, hər kəs buranı görür, yəni bura girirlər, baxırlar. İndi kim Burda nə paylaşır pis-pis şeylər, babalı öz boyduna. Məsələn, indi çoxları paylaşım eləyirlər, etik qaydalardan çıxırlar, məsələn, like yığmaq üçün, takipçi yığmaq üçün bu düzgündür. Sizə deyim ki, yəni altı çizim, söyüş-söyüş, like yığmaq, söyüş-söyüş, takipçi yığmaq, əxlaqsızlıq eləyib pul qazanmaq kimi bir şeydir. Mənim bu fikrimdir. Ona görə də burda etik qaydalara riayət eləmək lazımdır, həmçinin ki mən bunu eləyirəm. Çünki burada balacadan tutmuş böyüyə kimi, cavandan tutmuş qocaya kimi hamı girir baxır. TikTok indi elə bir platformadır ki, bu geniş yayılıb, yəni digər platformalardan deyərəm ki, yəni tez baxlandı. Kütlə çoxdur. Kütlə yəni bir şey paylaşlanda tez xəbər tutur. Ona görə də etik davranışlara riayət eləmək lazımdır. İndi burada çoxdu görsən Hərət çıxıb deyir ki, mən TikTokerəm. Mən nə bilim nəyəm? TikToker sözü dəfələrlə demişəm, tam başqa şeydi. İndi o qədər də TikToker yoxdur. İndi TikToker yox çox azdır, dilənçilər çoxdur. Tembo oldu, qabaqdan yaz gəlir, heç də əhli yox idi. Fırsətlərdən istifadə edib yenə dəfələrlə olduğu kimi yenə dəfələrlə qeyd edeyim. Mənim YouTube səhifəm, səkənd xodardı, yəni YouTube kanalım. Instagram səhifəm Masallahoğludur. Yəni onu da təzə açmışam. Girib abunə olub, təqib eləyib doya-doya belə baxa bilərsiz mənim yeni YouTubeçularım. Əsasən də mənim YouTube kanalıma çox xahiş edirəm girin, abunə olun. Çünki YouTube kanalım bir balaca genişlənməlidir ki, mən onu işlədə bilim. Yəni çox olanda maraqlı olur. Qaldı TikTok-a gedəndə görsən, TikTok si siyasət meydanı deyil. Yəni çağı görsən gəlib burada siyasətdən məzən, nə biləm, xəbərlərə baxırlar, oradan Ukrayna belə gəldi, Rusiya belə getdi. Dünya müharibəsi belə gəldi. Planet savaşı belə getdi.